Makbul ve arasında yenilikler paytaxt sakinlerini sevindirmektedir. Bu dəfə gəmi və kater həvəskarları bu isteklerini gerçekleştirən zaman daha bir sürprizlə karşılaşacaklar. Limitsiz internetten istifadə imkanları elde edecekler. Vəfa təyyar qızın eşidir. Yaxın vaxtlarda Bakı bulvarındakı gəmi və katerlərdə simsiz internet təchizi olunacaq. Hazırda bulvar idarəsi bu istiqamətdə danışıqlar aparır. Layihə hazırlanma mərhələsindədir və Avropa oyunlarına qədər işlər başa çatacaq. Katerlərin Böyük Əhatə Dairəsinə malik gücləndirilmiş antenlərlə təmin olunması nəzərdə tutulub. Hansı ki bu antenlər vasitəsilə sərnişinlərin hərəkət marşrutu zamanı internetə maniyəsiz girmək mümkün olacaq. Avropa oyunlarına qədər tək bulvar arasındakı kater və gəmilərdə yox, obyektlərdə də pulsuz internet quraşdırılması nəzərdə tutulub. Biz artıq planlaşdırmışıq və bu istiqamətdə işlər aparılır ki, gəzinti zamanı gəmidə olarkən qonaqlar və turistlər internetdən istifadə etsinlər. Onun üçün də biz yay ərəfəsində gəzinti gəmilərindən də Wi-Fi olmalı istiqamətli işlər aparırıq. Həm də bilirsiniz ki, 2012-ci il Avroviziya mahnı müsabiqəsi ərəfəsində biz nail olduq ki, bunların əksər yerlərində Wi-Fi şəbəkəsi var idi. İndi də biz çalışırıq ki, olmayan yerlərdə də bu olsun. Ümumilikdə bütün bulvar ərazisinin internetlə tam təmin olunması üçün xüsusi antenlərin quraşdırılması tələb olunur ki, hazırda bu məsələ Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin, eləcə də İqtisadiyyat və Sənaye Nazirliyinin nəzarətindədir.